Əf sərəncamında tanınmışların adında olacağına çox ümidliyik. Bu sözləri hüquq müdafiəçisi Novella Cəfəroğlu deyib. Əf siyasında bir çox tanınmış adların təklif olunduğunu deyən Novella Cəfəroğlu, komissiyanın müraciətləri dəyərləndirmək üçün yüksək səviyyədə çalışdığını bildirib. Əflə bağlı çox ciddi işlər aparılıb. Çox ümidliyik ki, Prezident yeni ildə Əf sərəncamı imzalayacaq. Əf siyasında Tofiq Yaqublu, İntiqam Əliyev, İlqar Məmmədov, Pərviz Həşimli və Nidasların da adlarının, o cümlədən Sırat Kərimov, Fərəz Kərimov və bir çox məhbusların da adının yer alacağına çox ümidliyik. Qərar isə təbii ki, Prezidentindir. Qeyd edək ki, Yeni il bayramı öncəsi Prezident İlham Əliyevin əfv sərəncamı imzalayacağı gözlənilir.